negatifi koy kenara, bura gel gülüşün sana faydalı der. Hayat özü kamili xanayla gözel, yüreğinə sevinç dolmalıdır. Gel yaxın eyleş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Hər vaxtınız xeyir olsun, əziz Xəzər televiziyasının izləyiciləri. Həftə sonlarının gülüş saatı başlayır və bu deməkdir ki, Komedixana efirdədir. Və səhnəcilərimizə keçid almamışdan ilk öncə istəyərdim ki, sponsorlarımızla bağlı sizlərə bir qısaca bir məlumat verim. Və xüsusi sponsorumuz Bizon Enerji. Bizon Enerji 2015-ci ildə yaradılmışdı və qısa bir dövrdə böyük inkişaf yolu keçmiş və bugünkü gün böyük kütlə tərəfindən çox sevilən və içilən məhsula çevrilmişdi. Bizon Enerji yüksək ixtisaslı istehsal mütəxəssisləri tərəfindən istehsal edilir. Bizon Enerjinin yaradılan gündən bugünə kimi məqsədi Azərbaycan istehlakçısına ən münasib qiymətə yüksək keyfiyyətdə məhsul təqdim etmək olmuşdu. Bizon Enerji gündəlik fiziki və əqli fəaliyyəti ilə məşğul olan insanlar üçün əlavə güc mənbəyidir. Bizon Enerji. İçin ki, sizin də gücünüz olsun. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan QX əşyalarıdır. QX əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisat mağazalar şəbəkəsində əldə edə bilərsiniz. QX-in şirə çəkəni, ət çəkəni, kofe üydən aparatı, mikseri, feni, tost soranı, blender və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cihizdir. QX əşyaları, evimin əşyaları. 25 ildir süfrələrimizi bəzəyən ət və ət məhsulları istehsal edilən müəssisə Azərbaycanda daha bir yeniliyə imza atıb. Şirkət ölkənin qida sənayesi üçün analogsuz, eyni zamanda uşaqlar üçün kalbasa və sosislər istehsal edib. Qeyd edək ki, məhsulların tərkibinə əlavə edilən ətlər müəssisədə İslam qayda qanunlarına uyğun şəkildə kəsilən heyvanlardan emal olunur və müəssisənin istehsal etdiyi bütün məhsullarını Azadlıq prospekti 86 ünvanında yeni açılmış səhliyyəli firma mağazasından əldə edə bilərsiniz. Min bərəkət, halal nemət. Təşəkkürlər. Sponsorumuz ilin bütün fəsillərində damaq dadımıza uyğun olan Lord tumlarıdır. Lord tumları iri dənəli, dadlı və ləzzətli olduğu üçün digər tumlardan fərqlənir. Lordun dəniz duzu daxilində ağ duzlu, böyük xam və ənənəvi qara tumların dadına baxdıqdan sonra bir daha ondan ayrılmayacaqsınız. Lord tumlarının artıq satışda yer fıstıqları da var. Alın dadın və mütləq bəyənəcəksiniz. Ay, mən bunu yerəm. Mamanın balası. Can. Kopya baba, atasıdır, atasıdır. Hə. Atasıdır. Ay, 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 mən buna qurban olaram. Amin, amin. Qapının zəncidir. Qapının zəncidir. Hə, ay, sağ, anan cinlən danışdım bayaq. Dedilər gələk dəyək də uşağın 3 ayda axı. Dedilər bir gələk dəyək görək nəvəmiz nəyinin nağarır. Bəs mən anam gündən indi danışdım. Onlar dedi ki, bəs biz rayondan çıxıb gələ bilmədi. Deyir, bu alaqara inək doğub, ona görə gələnməz. Deyirin, gələn. Ay, sal. Sənin ananı demirəm, öz anamla atamı deyirəm. Gəliblər nəvələrinə dəyməyə. Gedim qapını açım. Sən yavrum. Bildirir ki, mənim anamla atama ata denəni, yəni yüklüyür də, kariyerdə kamazı belə yükləmirlər, ha. Nə də yüklüyür. Ayma, ayma, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Can, can, can. Ay, belə bir başın ağarı bir biraz. Ha, canı sağ olsun. Yaxşısan mı qızım? Əlay ya, necə olar? Bərgə görüm oğul bala. Mama qurban olsun, sağ ol. Sağ ol, rakıda. Nəfəzək oğul bala. Sağ ol, sağ ol. Çox da oğul oğul. Oh, sərkərdə. Sərkərdə. Səslim vuran ürəyi. Bu müsə kim olacaq? Can. Çox böyük adam olacaq. Çox böyük. Ananla da görüş. Ananla da görüş. Mən öpüşək görüşək. Onu sonra rahat. Babasının günü. Can. Zəni gər buna bax. Buna bax, buna bax, buna bax. Vay maşallah. Babasının günü. Bu çene qurma. Haydın dayı. Haydın dayı. Sən o xəstə canım bəriyə. Sən o xəstə canım. Uşağa bax. 3 ay nə tər gəldi keçdi qızım. 3 ay. Buna bax. 90 gün. Demə, demə. Nə tər maşıyır?
Kopi pastı. Kopi pastı. Öyle bir ki mını anası yok, atası dünyaya getirir. Kopi pastı. Uşağı değilsin. Adı belayı demeyeyim ki uşağı oxşuydu ama atası. Belay hiç. Belay başka bir mövzudur. Ama uşağı değilsin ise yok. Yok ayak olay. Yani 3 ayda uşağı formalaşır. Düz de. Genler zaten üzü bilirsen kim oxşu. Belki yine böyle yer değişkenliği olur onu bilmiyorum. Ama bu dəqiqə yok. Oxşarlık yok doğru. Ne, ne atasıyam lan ben? Niye okşarım, niye olmuyor? Olmanın nasıl çekmelidir değil mi? Sen de təcrübəyə güvenmişsin. Aydın kimi, aydın təcrübəyə inanmışsın. Çek uşaq balanla şəklini, bizim bu nəslin gözüyle. Çek, qoy Instagram'a. Deyilən bu uşaq kimi oxşuyur. Kimizin canı Ronaldo yazacaklar. Sonra bir Qaragedə çıxıb yaman gedir ha, o yaman gedir. Mbappé. Mbappé? Mbappé. Onu yazacaklar. Ama bir adam yazmayacak ki, size öyle gelmirmiş ki atasına da oxşuyur. Yazsalar denen aydın heç sak bilmirsən. Yani atan kimi deyirəm sənə. Peki hocam da öyle de yok. Cəksan oxşamır. Oxşarı var da var var. Sen bunu niye böyle dərin götürürsən yani? Yani oxşamaya bilər. Ay oğu. Sən xətirvə deyməsin. Sənə dəxlicatı yoxdur. Bu. Görmürsən, görmürsən kopya aydındır. Elə bil ki aydın güzgüye baxır. Ay misal. Mən de elə neçə gündür bunu demək istəyirəm. Kopya atam aydındır. Elə bir bir almanı iki yerə bölmüşsən. Elə bir uşaq səndən imtina eləyib. Aydındır. Hər şey aydındır. Allah ona qurban. Sən də şuna buna bax. O da yeməyindən qadından sağ. Balaca aydır. Yəni boşluq buraxmıyor da, boşluq buraxmıyor. Deyir uşaq səndən imtina eləyir. Uşaq məndən imtina eləyir ki. Ay sən atama oxşuyur da, nə deyirəm ki? Uşaq sən olsaydın maaş olmaz. Maaş olmaz. 3000 pul vermişim bir doğum evine. Ha, ya şey deyirdim, sözü deyirdim. Yok. Ama aydın da. Aile işi, aile işi. Olan söhbət qıraqda. Qıraqda, oğul. Aydın da. Ama. Kaşa bak. Kaşa bak. Kaşa bak. Kopi pastı mı? Buna bak. Kopi pastı. Bir çırtı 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 kopi pastı. Uşağı deyirsin. Ana! Ha? Uşağı deyirsin. Ya bu ayının kaşını demeyeyim, uşağın kaşını deyirim. Ayının kaşı heç. O da bir başka mövzudur, danışmaq olar. Ama kaşa bak, bir de zərnigar ananın kaşına bak. Birə bir. İstəyirsən briefing keçirdik. 40 tane jurnalist yığ. Suallar yağdırılsın. Operativ cavablar verilsin. Orada bir adam desə ki, sizə gəlmirmiş ki, bəlkə atasını oxşuyur. Sualı verilsə deyən aydın. Ata sən heç zat bilmirsən. Danışdıq. Bir göz. Qaşa bax. Gözə bax. Ya göz. Sən gözün o tərəfi yoxsun, tərəfəsi yoxdur. Bax. Canım üçün. Axsaqqalın kimi ata. Kopi pastı. Kopi pastı. Atan kimi deyirəm. Baba bax. Öz gözünə bax, uşağın gözünə bax. Maşallah görünə bax atır. Buna bax, buna bax. Bax. Sizin gözünüz ümumiyyətlə xatırınıza dəyməsin. Atanda da, ananda belə tülkü gözlük var. Bizdə mi? Belə qıyıqdı. Pasqal müşahidə edəsən, müşahidə aparırsan. Hərri fırri və türkün dedin də. Toydan o nədir biz iki yeri sizə deməz ya orada yer şey bozur. Boşluq alanda dön. Ayma incir, incir, ayma. İncirsə demək. İncirsə demək. Yox, demək. Ha, demək nə deyir? Ay, sal. Niyə incirsən ki? Qaşı deyir də, ay, sal. Maman qaşın deyir də, qonşu kişisinin qaşın demir ki. Bax, bax, aydın, oxşamır, yeri yoxdur. Oxşamır, aydın oxşamır. Vəndigər xala, sənin qaşın, sən uşağın qaşına bax, sənin qaşına. Nəqdir sənin qaşın budanıb. Bax, səs deyirəm də bax. Bura budanıb, bir də bura budanıb da. Özəsi sonraki bu, nəsə yayqış budanır. Ben olmurdu. Ne yaptın ben bir iki defa görsem onu sen kuleyim kuleyim. O benim karalı yoktu. Ne de saklıyordu. Ay oğul. O biraz sen... ben boşluğum oldu düz değilsen. Lassan mı? Lassan mı? Ya düzgün niye gidiyorsun? Düzgün niye gidiyorsun? Sen kaşların vaktan olur da böyle. Düz kat üzere. Düz kat üzere de. Nolayedinin bu ferni okşuyor. Yaman aziyet çekiyor bak da. Amerikan kunalar aldı ya maşın kabağını böyle böyle kaldırıyor. Kaşın kaldıranda öyle bilmem Amerikan kunalar aldı. Sen de boşluk almırsan ha sen de. Yok. Olan diyorum ben ya. Kaşın eter gözün yanları öldü. Yaxşı, yaxşı da bağlayıb söhbət. Özün əsəbləşdin ki, mənim ne, bir ejnevi verdilər. Ak gülür, ek gülürüm. Ay oğul, xətrivə deyilməsidir. Biz bu uşağı başqasının adına yazan da öyrəyik. Ha da. Aydın düz deyir də, gözü qaşı mənə oxşayır. Ay.
Ay, ayma, ayma. Niyə xətrinə dəyir? Visaldır da özüm içidir. Qonşun uşağına oxşatmırsan ki, öz uşağına oxşadın. Vallah da, visal, visal. Ay, kişi, gəl otur. İpi bıraxdı, yəni, ipi bıraxdı. Yığaq da, ipi yığaq. İpi yığaq da, anam dədən gəlib burada, burada boşluq yaratmayaq. Boşluq yox. Sən nə deyirəm, anamın qaşını oxşur, dedi də. Ama, ama, başa bax, başa bax, başa bax. Baş qapını da insanı, geç gör şimdi. Qağandı, qağa. Qağa! Başının evine hoş geldin, qağa! Geldi, geldi. Geldi. Hani, hani, dayanıp bir tanesi hani, dayanıp bir tanesi hani. Gəbər buradadır, gəbəri. İki dağı oradadır. Şikala, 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 şikala. Pazarlığın zadına ne ihtiyaç vardı? Pazarlığın zadına. Yine, sağ ol. Tarağı doldurma. Yine tarağı doldurma. Ne? Sana göre derim, derim kulaksa da elini keserdi ha. Atana var ne kata? Can, can oğul, can oğul. Gözün zaten olsun, gözün zaten olsun. Bilirsen ne oldu? Geri cüd oğul, dayısını oku ya. Şikalat, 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 şikalat. Bu ne şikalat istiyor, bu ne dedi? Yok ayol, bu şikalat işine girmişti, pis batırdı, öyle travma kimi kaldı onda. Gel hadi herhalde sözü atırsan ya. Şimdi buradan indi başındı söz vermişik, o da indi biraz emele gelsin. Alıp vereceği de koyacak altına, koy sürsün. Ha, dayısı alır, ey dayısı, ha. Dayısı. Cəmat Amerikada maşın siparişiydi, o gəlir. Sən bir də 4 manatlıq maşını gətirib çıxardan mətnə. Yenə, nədir, nə olub, qarın niyə qaradı? O evinə qaynanası, qaynatası gələndə küsüb gedib qıraqda ərinə sifət eləyən gəlinlər kimi. Nə sifət edirsən? Şıqıra, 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 şıqıra. Ha, heç zad olmuyor, bəlkə. Ha, vur üçün nədirəm, nədirəm bunu. Bilirsən nə olur? Ha. Alırsan. Deməli oğul, gəlmiş 3 aylığı görmə ya. Ha. Kapıdan da girenin ağlına ne veripse direnip ki bu mene okşuyur yoksa okşamır. Kaşı mene okşuyur okşamır. Gel özünü sen bir de bak. Bakalım. Ha deyir okşamır incir. Küsür bizden bilmirəm. Buna xasiyyatlı yaranı bunda. Başka atalığa göre de neydi bu? Hayır incir mene göre. Bak bir tane ben ölüm özüm. Tamam. Dayısı baksın. Dayısı baksın. Dayısı baksın. Dayısı yesin bunu. Dayısı yesin bunu. Dayısı yemek istedim. San canım. Ha. Ne okşuyor okşamır? Koy bir de bakma. Ya ama böyle bakma. Ha. Ana bırakçı böyle bir şey. Risk bak. Risk bak kan. Risk. Hadi çıkıp. Risk de risk. Nata bakmaz. Risk de risk. Nata buna bak. Şu an mı? Ha. Bak bak. Risk bak. Baktım. Ya bak. Vakt etirdim burada. Tokuşturarak ha bak birden. Ya ya. Vakt etirme de burada. Ya. Sıkım. Yine ya. Bak bak. Bir şey. Kim okşuyor? Bu ne ki riski? Hatta yanından yüzaçtaktan böyle kessem böyle. Sağ bir gram olsun okşarı yoktu. Kopya bacımdır. Ay sal bizim senden. Ha sen bizim ailemizin üzülsen. Niye diye yalanlan aç. Ha zamanla okşayacak da. Ha gelin bir kez çaydan çörekten şeyleyin. Yayın. Burun lan. Burun. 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 Ne burnu? Rakabın burnu. Rakabın burnu? Rakabın burnu demirem ama uşağın burnuna kalsak. Koy bir tane bir buruna bakak. Hıçamsa bir buruna bakak. Tanıyorum. Tanıyorum. Kopi pastı. Kopi pastı. Koy dayaklı ne de dayaklı. Vah buruna bak buruna bak. Hayattaki en büyük uğrundan büyük. Sigara, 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 sigara. Bakak da. Kağan diye kağan bir başka zaraf açıldı. Yok, kopya, kopya bacım. Bunun cevaptan yedim, bana çekip bu. Hiç gramda çekmiş. Ben yani. Bürüyü. Bak, at eşek kadar fark var da yani deyim. Bak, sağ ol. Çok mutlu gelen lan. Hürmetli olsun, hürmetli olsun. Ver onu ver. Sen hele tuttuğunu tutumu sana. Ay, ay bir sual bak. Burnundan sual verdin sen. Gel. Obyektiv danışaq. Buruna qalanda. Uşağın buruna bax, öz burnuna bax. Bu burun, bu sən nədir bu? Sən bildiyin oksigen oğurçusun, ey Vüsal. Vüsal. Ol bala. Sənin kimi adamların ucbatından da cəmatın havası satmır deyirə. Burada hava satmır, gəl gedək o tərəfdə. Sən harada oldun, siz, sənin kimi adamlar soğurur havanı. Bildin nətə? Yəni bu qədər yəni deyirəm. Xatırına da, nəyərəm var burdan xatırına. Yox, öpürəm sən, Allah sən olsun. Hürmətli olun. Siz nəyə qoşumuza gəlirsiniz, ümumiyyətən nəyə? Öpüb sözünüzü deyirsiniz. Sən bizim ailənin üçün sən mənim oğlum sayırsan. Ay gezlə, xat... Ağız, ama ağız kopi pastadır. Ağızı kopi pastadır. Bax, ağız mənim ağır. Hələ sən, bax, diqqətlə bax. Ay, ay Vüsal, ay Vüsal, yox da görmürsən ağızı kopi pastı qardaşımdır. İncədir, bax bir bala. Mənim ağzımdadır, bankanın ağzıdır mənim ağzım, mənim də ağzım ağzımda. Gülüşü bəs, bax, mən də ağır yanayam, o da ağır yanar. Dayanmır, ey. Ay, Vüsal, Vüsal. Dur, nəsə oxşamalıdır?
Yox da nicəl düzünə deyə, gülüşü elə bir bacımın gülüşüdür, xalası ona qurban. Toçsunuz, bax gəmzəl, aypa, güləndə batır. Ha, deyirəm bayaqdan. Batır. Sadəqətin gülüşüdür da. Alın bəs, alın. Aca, bax, bax, burada haqqını vermərəm o kişinin. Əmmin də alını verə genişik, dana yanladın mı? Kətdə vurdu o dana. Ayağıyla böyle vurdu, alnını genişlendirdi. Ondan sonra yatın. Deyirəm, kimi oxşu, ayqa, ayqa. Kopya əmim lan, kardeşimi derim, at. Oxşu. Bildim lan, davuldu. O alnı stadion var, değil mi? Öyle bir printerden çıkardım. Ha, burada ne var, burada xatırına deyirsin ne var. Kulaq. Bak deyim, şimdi bak deyirsen deyirsen, niye böyle deyirsen? Bizim avtobazada məzahir var. Toçla onun kulağıdır. Şimdi belki zamanla biraz yığılacak eləyəcək, ama burada ya, bildiğim məzahirdir. Avtobazadaki məzahir. Onu götür çıxdı. Oxşarlıq deyirsən elədir də onu. Çənə. Çənəsi də, çənəsi də bizim qonşu ay kişi. Çənəyə bax. Bax bizim qonşu Mahrizarın çənəsi. Mahrizar. Mahrizar. Aa, mən də deyirəm kimi oxşuyur Mahrizar. Yanaqları? Aa, Vüsal, toçla aşıq əli. Aşıq əli? Hə. Ha, deyirəm bax sən. Toçla, ayba. Bayaqdan deyirəm kimi oxşadıram. Hə. Başam nəyimə oxşuyur? Nəyimə oxşuyur? Mən atası yemeyim mən. Aa, nə olur? 3000 pul verim ki, mən. Ayaq saçma. 3000 mən pul verim. Haradaydın? Haradaydın sən? Ha? Dayına... Dayısıdır. Zəng elədim, çıxara, necə dedi aradan çıxdı. Sana zəng elədim. Mən nərdə olurum, bunlara tas verməliyəm. Canım çıxma. Anasına zəng elədim, dedi, qalılmayam. Bunlara yaxşıyor. Atası yemeyim. 3000. Ay, bunu toktan çıxar. 3000 pul verim. Ay, toktan çıxardım. Ha, bas. 5 tane göçüzdüler. 20 tane kırmızı. Ay oğul, ben bir gelmiş uşağı görmeye. Yapışmışsın oğul. Aşık Ali. Yalan danışım sana bak lan bu odaya. Bir yaşta kişi. Ay Vüsal, yaxşı uşağı ağlıyor. Ay ma, gel bezini değişelim. Can, can, babanın gülü. Gördün ne inadın ha? Babanın gülü. Ne tarz çığırır. Ya, evde körpe var ya. Ha, bundan sonra sasmaz öyle. Gezer, sana bir de kolay kırak. Bir de gezer. Ay kızım, ay kızım. Ay babası oynasın onu. Ay. Sən niyə belə şeylər xətrinə deyirsən? Sən özünü elə aparsan ki, elə bir biz saat yeri ki, sən bizim başımızın ikinci əlisən. Babalı gürək. Gel get o tərəfə, sən də yer get də. Yəni, körlü qalmasın. Hayır, o mənə şey qalası, qatı bir soğuk yamağısı var, yer getirdi. Dayısının bir dənəsi. Onu belə dəyişməyi, üzü qoyunu çevir, onda rahat olur. Yavaş yavaş. Təcrübədir, təcrübə. Mamağa qulaq at. Mamağa qulaq at. Ha, ha burada gel, sakla. Bana da sakla, yüzü kuyulu, yüzü kuyulu sakla. Ne oldu? Ha, küsme. Ha, oxşamır, oxşamır, küsüp oturup burada. Dur, gel bari. Gel sana. Gel, kopyandı. Sana çeşitim. Kopya, kopi pastı, gel bari. Mənim, uşağım. Ben Abbas deyirəm, ben sana, deyirəm. Biraz axtarış eləmək lazımdır, baxmaq lazımdır. Buyur. Allah saxlasın. Gör, nə dərd eləm sən özünə. Oxşatmadınız, oxşatmadınız. Yani, məni yani belə oxşatdınız da uşağa. Ayaqlar sənindir. Dur uşağa bax ayağa bax, buna bax eyni. Qatına kimi. Ayaqlar. Eyni, ay pa. Ayaqları. Ha, pso, əsas ayaqdır. Sənin kimi ayaqda durdursa pso, hər şeyinə sən oxşayacaq. Yenə sağ olun ki, ayağını oxşatdınız. Sağ olun. Kefin pozma, kefin pozma. Ay, nəslimizin dirəyi. Tez belə, tez belə üçün məhsin. Yavaya. Aa, boca. Sən o nəsmini xarab eləyəsiniz, bir dənədir. Oyun qutları deyil, yüzün qar olsun sənin. Göstər. Göstərmirsən ki, hep göstərən günüm olur. Yasını oxşamış. Gətirdiyi cehizi bundan artıq olmayacaq. Üzüm qərarımı vermiş. Səni boş yürəm. Zerrəm boşan, cəhənnəmə boşan. Çox elə bax, gözüm batırdı səndən ötürü. Sənin zərə zaman vaxtından gözüm qatır. Elə oranı buranı kraskaladılar, dürtdürər mənə. Gözünün harısını çırışqa qoymuşdurlar. Zaman lüzumunda fikir vermemiş. Ay ona, nə qarsınız? Bu nə sözü? Gəlin bari, gəlin bari. Bu dəqiqə mənim boşanıb sizin evinizə gələn vaxtımdır. Sizin boşanan vaxtımız deyilir. Ha, Yezna. Mənim bacımı boşuyursan. Ha, sənə gülü kimi ali təhsilli qız vermişdi. Amma narahat oldum. Mənim bacımın elçilə hər də qapının ağzını kəsir.
Divara vurduğun boya var ha. Tez onu yığışdır, tez tez. Ben uşaqlarım az qalsın, müəllim. Ha, acı niye qalsın? Döyün mətanat, adan, rokov boyaları. İstər həm daxili məkanlara, istərsə də xarici məkanlara. Vura biləcək boyalardır. Rokov boyaları mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır. Çatlamır, qopmur. Zəngin, rəng seçilə malikdir. Geçəri bir öpəm, öpəm. Öpmən adına. İşə davam, işə davam. Tez vaxtı yoxdur, tez. 600 bal söhbətim qutardı. İndən belə sənin verişinə gələndə hədiyyə ilə gələcəm. Nə hədiyyədir o elə? Bizon enerji. Bunlar birin için. Merhaba. Gör, necə enerjilənəsiz. Bizonun Blank Diamond. Yeni mahit olur. Ənənəvi bizon. Məni hər dəfə verişinə gətir, sənə hər dəfə gələndə biz onun növbə-növbələrdən bir qreqqə. Ay Mıqı, bu uşaqlar səhər tezdəndən heç bir şey yemirlər. Məktəbə də qoyduqlarını heç birin yemirlər. Mən o problemi həll eləmişəm. Necə? Getdim marketə, bir də nə görsəm yaxşıdır. Nə? Min bərəkət halal nemətin uşaqlar üçün istehsal etdiyi rəng-bərəng saskaları. Uşaqları verərsən, onlar yesin, həm də biz də yeyərik. Gündə birini rəng-bərəng, hə? Öz ekifi tam gigiyenik şərəfdə dünya standartları əsasında hazırlanıb. Məhsulların tərkibinə əlavə edilən ətlər müəssisədə İslam qayda qanunlarına uyğun şəkildə kəsilən heyvanlardan emal olunur. Mənə bax, Mıqı. Deyirəm, bəlkə mənə də biraz pul verəsən, gedim özümə rəngarəng paltallar alıb. Gündə birini giyinim, mən də sənə xoşuma gəlim də. Yox, sən baha başa gələsən mənim üçün. Amansız nə futbol, babıl? Marketdə tum seçirdim. Tumun gözünü alıb gətirmişəm. Nə danışırsan? Çıxıb lord tumları. Dəniz duzu daxilində dip seçmə və iri tumları. Böyük xan tumları. Dəniz duzu daxilində lordun qara tumu. Duzlu ağ tumları. Və sən bu semişkanı bura gətirəndən heç kim burada yemək yemir. Elə çatan elə çırt atır. Çırt atır semişkanı. Hədi nədi futbola nəylə baxırlar? Tumların özündə lord tumu ilə. Hadi bir. Qoyun qutar deyil. Yüzün qar olsun səni. Göstər. Göstər. Göstərmirsən ki, hep göstərən günün olmaz. Yasını oxşamış, gətirdiyi cehizi bundan artıq olmayacaq ki. Rədd ol, heç baxmıram sənə. Bərgər. Nə var? 0-10-1 ilə gəlir, bunun sürətinə. Uşaqlara da demişəm, gəlirlər. Üzüm qərarımı vermişəm. Səni boş yürəm, boş yürəm. Eşdirsən? Məni. Boş yürəm, ha? İllərdir gözlədim, dözdüm. Qohum əqraba nə deyər, qonum qonşu nə deyər. Bu qonşunu başa düşdü, bu qonum kimdir? Qonum zat, bilmirəm, qonşu bilmirəm. Səni boşayıram, 70 ilimi yemsən mənim. 40 ilimi qaytar. Qaytar var mı 40 ilimi? Zərə boşan, cəhənnəmə boşan. Çox elə bax, gözüm batırdı səndən ötürü. Boşan, boşan, boşan. Gözüm atmır səndən ötürü. Çəkil o əni görüm. Gözün atmır məndən ötürü? Hə? Sənin gözün atmırdı? Hı? Belə, sənin dənə zaman vaxtından gözün atırdı. Elə oranı buranı kraskaladılar, dürtdürlər mənə. Gözünün harısını çırışqa qoymuşdurlar. Zaman idimunda fikir verməmişdim sənə. Deyirəm o vaxtın, olardı bu... Yeşə qara telefonlar var ya bu, yeşə. Ondan onda olardı adamı qocaldan cavanlaşdıran. Sənin o cavanlıq şəklini atardım ora. İndiki halını görərdim. Mən nəyirdim sən? Sənin indiki halını görən nədir ki? Nəyirdim sən? Nə olur mu? Sən kimə lazımsan? Gət gör, bu yaşda belə soyqada dayanan adam var ha? Allah, hansısız dayan. 70 yaş var. İndi 70-dən sonra Alif məni boşur. Nağardın ayıldın, hə? Sən nağardın ayıldın. Kimə lazımsan sən bu yaşdan sonra? Yerindən 3 dəfəyə qalxırsan, güc balayla. Birazdan heç onu da qalxamayasın. 3 dəfə qaldırıb qoyacaqlar, getdin. Kimə lazımsan? Mən vaxtında qalxdım, oturdum. Mənim nə bir şey dəyərim oldu sənin gözündə. Nankor! Qaçar mənim 40-mı? Qaçar mənim 40-mı? Açı qaldı qaldırıb qoymağa, darıxma. Mürvət elə belə oğlan deyil. Yalnız irəli qadınlar səni bastırmamış, hörülləməz mən. Səni bastırmamış ölsəm, özüm-özümə haqqımı halal eləmirəm. Mürvət, bax eşit. 40-mı qətər? Bə, mən 40-mı kim verəcək, ha? Mən 40-mı kim verəcək? Mən ölmüşəm, 40 nədir? Sən 3, 7, 40, sən bir dənə məldiz taşıyayım, mağara girən ölmək istəyəcək. Bunu da xarab edib, evdə bir dənə şey işləmirəm. Göz, sən özün işləyirsən axı. İşləyən vaxtı çox qədrimi bildin elə. Ay, ata. Ay, ana, nə qarsınız? Bu nə söz söhbətimiz işləyir? Gəlin bari, gəlin bari.
bu dəqiqə mənim boşanıb sizin evinizə gələn vaxtımdır. Sizin boşanan vaxtınız döyülür. Baş xarab olur. Ata, ata, bu nə söz söhbətlərdir ata, mən eşidirəm ata. Hə. Ha, sizin, ay ata, sən axsaqqal adamsan. Sən bizi bu dəqiqə qavanı oturdurub məsləhət verən vaxtındır ki, bala, evinə yığış. Evladamsan, sən sənin bu... Ben vurma. Ha, ha sənin boşanan vaxtındır. Boşanan vaxtındır sənin. Maşın söndür. Hə? Maşın söndür. Ha, söndür. Sizə dörd hecalı söz deyəcəm. Hə, eşdirəm. Hə. Boşuyuram. Ay, niyə boşuyuram? Ay, bir dəqiqə, niyə boşuyuram? Ay, ana. Ondan qabaq mən onu boşuyuram. Bir dəqiqə dayan. Mən bundan yaşaya bilmirəm. Boğuluram. Ana, ana, bir nazı saxlayaq da, bir nazı saxlayaq. Ay, yox, mən bu qonşulara mən ayaq qoyum əqrib. Nə deyim siz 70 yaşda bu nəyin həvəsidir belə qoyun? Ay, sağ ol. Nəyiniz də boşuyursunuz? Deyəm ki, uşağınız olmur, iki dənə var. Yəni qanunu deyirəm də, yəni iki dənə var. Təəssüf. Deyəm, çox təəssüf. Deyəm ki, qaynana işinizə qarışır, o da 25 ildir yoxdur. Yoxdur da. Deyəm ki, atamın WhatsApp-ından nəsə tutubsan, o da biraz absurd gəlir də, indi kişinin WhatsApp-da baş çıxmır. Bu nəyin həvəsidir? Nə üstə boşanırsınız? Hə, bizi yetdəri təşə salırsınız. Ya sağ elə gəlir. Hə? Başım çıxmır. Hə? Mənim hər şeydən də başım çıxır. Hə? Bir dənə bu nə üstə salıydı başım çıxmadı hə? Mənim. Aça bilmədim da. Mən bunu tuta bilmədim. Bu nə texnikadır? Bu haranın geydirməsidir. Andırın androididir bu. Geydirmə oldum. Hə, indi mən geydirmə oldum. Nə var, bax, nə toxdan işlədin. Mınovka ilə. Burnundan. Nədir də bu? Həvəs, nə üstə boşanır? Deyim də. Qara, deyin də, deyin. Heç zat. Hə, nə deyin? Deyim, abi, çay gətir. Ha. Getmişəm çay gətirməyə. Oradan qışqırıram mətbəxtdən ki, rəşqi ilə gətirin. Bir, deyir, yox. Deyirəm ki, karofka ilə gətirin. Baş soğuda. Deyir, yox. Deyirəm, dizil gətirin. Deyir, yox. Yox, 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 yox. Yox demək desə, konfetin adını desin. Dedim mi, gəl özün, gəl özün götür öz konfetimi ye. Səsin atdı başına. Bəhanədir bununki hamısı. 10 dənə yoxlansa bir dənə konfet adını demək çətin deyil ki, hamısı bəhanədir. Nə bilim, nə fikirləşir məndən boşanır bu yaşında. Sözü verir ki, bu da satın. Sən onu qəsdən eləmirsən. Ha? Ha? Açsaq qal, atın ki. Sən onu bilə. Sən bilmirsən mən hansı konfetlə çay içirəm? Dedən də adını gətirirəm. Adını gətirirəm. Çəkin. Açıqlayıram. Yumuru limonlu qəndət. Balaca yumuru limonlu. Səbəb bağlıdır. Bunu kimə desən? Limonlu. Hə, sən görürüm. Ay, bunu mən kimə desəm? Ay, mən kimə desəm? May kürərə kişi. Ay, mənim, mən qonum qonşum sizə nə deyər? Ay, bir dəqiqə, tayin, ay, qonum qonşum sizə nə deyər? Ay, kişi. Ay, nə qonum? Ay, bu saxla görə. At onu şeyə, xalas doyat görüm onu. Bədə qalıb da kişi orada qalıb. Ay, deməzlərimi bu konfet üstündə 70 yaşda axsaqqar arağım şey boşanar mı? Limonlu konfet üstündə. Ha, bu qonşunu başa düşdü. Bu qonum kimdi? Ay, oğul, mən bu qonumu 40 ildir tuta bilmədim. Bu qonum kimdi? Bu hardadır bu qonum? Deyin, gedim ora qonum. Görün bu kimdi? Onunla görə mənim ömrüm sürdü. 40 ilə bir qat. Nə deyin? 40 nədir? Sən deyən qaytarım da küçübsən qarvazın üstündə. Nədir? Elini deyir. Gel özü qoxşam ışığına soruş. Ay, Əlif, mən bu yaşında boşanır. Bu yaşında boşanır. 70 yaşda ayılıb boşanır. Boğuluram. Ayana. Boğuluram. Ayana, siz nə ağarsınız? Məqsədiniz nədir? Deyin, biz də bilək. Dədəndən sor. Boşanmaq nədir? Az sənin xəbərin var ki, sən boşansan gedib dərdini danışmağa rəfiqən qalmayıb. Yox. Or de, bax, or de. Ayıbdır. O qəsdən eləyir. Sən? Onun dərdi nədir bilmirəm, o qəsdən eləyir. Birin bilir, siz birin bilmirsiniz. Hani bizim jurnalda? Hani bizim jurnalda? Hə, az, ay mama, burada jurnalını var, hani, hani bəs? Şüşəli jurnalını hani? Hə. Deyirəm, çay gətir. Hı? Limonunu qəmfədə o. Limon gitsin səni görür. Heç o yox. Deyirəm, çay gətir. Qoxunadan bura belə gəl. Hadi yaşlar bat, nətə gəlmə? Sıfır onda birlə gəlir. Və belə, arvat görməmişik biz. Qəsdən elə yeriyir o. Özünə lazım olanda elə gedir güllə kimi. Yalan oradan bura çayı da soyudub gətirir. Oradan bura gör nə qədər yol var. Gətirir belə qoyur başdakana. Tak! Qəsdən! Sıfır beynimə düşsün. Vurdu, stakan da qırıldı. Jurnalla da qırıldı, hamısı qırıldı, hamısı da qəsdən yiyir. Bezdirib mən də
Bak burada sen, bak boşuyorum seni. O jurnalinle o stekanın çakı senin başına tutur. Nala bak. Ben ne terör sehere kadar marifle çakka çak çakka çak çakka çak nerede oynuyorsan. Bak bak bak. Hiç o zerrin sesi başına tutmur. Hiç o taşın sesi başına tutmur. Dübirden başka da hiçbir atabilmir. Dübir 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 dübir. Bak bak bak. Onun sesi başıma düşmüyor. Ne oldu? Bir stekanı koydum o takkı senin başıma düşmüyor. Hamsı bahane. Senden kabak özüm boşanırım. Ben boşanırım yoksa. Boşanırım. Benden pis oluyor bu. Buna pandemiyada ben bunu danıştırabilirdim. Evin içinde beni buraya partlıyordu tek başına. Sonra bırakmırdılar ya cemaatı. Değerim ayar bak gel 5 dakika sohbet eyleyeyim. Ömür gün yoldaşı. Canım ağrıyor, canım ağrıyor. Canın yere bir defa yağırsın, canımı tutarsın da senden. Şimdi bak işine yarıyor yine, ne ter dil dil ötür gör. Ancak o zülüf çileşir. Senin neyinle danışım ben, neyinle danışım? Sen de dayan dana ana, sen de bir dakika ters tutsan ben. Ha, hadi. Ha boş şurada. Kırkma maga denen kırkımı kaçır. O kırmıram ben. Kırk ne diye tutsam bana, o kırkı denemem diyelim. Ha elini değir dana, elini değir. Yaşlı illerimi kaçar, rest ol. Hangi? Gençliğinlerimi kaytarsın. Gençliğinde ne olur bakı? Gençliğinde böyle bir babat bir şey olur bakı gençliğinde. Bırak sen götte. Gençliğinde de bir şey olmadın sen. Görme. Adalarını gelme Suba. Yer o tarafta onunla. Cabral, ana. Cabralara bir tane park ile. Bak beledi. Bak bütün günü beledi. Ömrümü çürüttü mü? Sizin, sizin boşanan bahçeniz değil. Cemaati bize cüt. Aa, Yezna. Dayı. Aa, sen de sen beni giz günüme tutur da. Benim bazımı boşuysan. Mənim bacımı, sənə gülü kimi ali təhsilli qız vermiş deyir. Amma narahat olma. Mənim bacımın elçilə hər də qapını ağzını kəsdirir. Qardaş, mən burada oturmuram. Nə, bunu bir də nəfas oluna bax. Apar məni, apar məni. Mən boğuluram bu evdə mənim nəfəsim sanır 4 dəfə. Biz 4 dəfə koronadan analiz verdim ki, bəlkə xrustallaşmışam, ciyərlərim boğuluram. Yox, korona yox, məni bu boğulur. Bacı. Məni bu boğulur, boğulur, ölsün elə. Mənə bax, bacı. Bir dənə koronadan hər şeyinlə razıyam, bir koronadan şəhətcəyəm nəyə görə? Tutmadı bunu. Korona, ay korona. Gül kimi, lay kimi divar oğlanlar apardı. Hər gəl apardı, hazır materialdı. Aldım bunu cəmiyyətin üçün. Getmədim marketə göndərdim. Getmədim toya göndərdim. Yasa göndər. Tutmadı ki, tutmadı da. Tutmadı. Mənə bax, bazı. Tut apar, canımızı tutarsın da. Ağın alaç olma. Sənin, sənin. Eşsən mi sənin? Sənin oksigen balonun buradadır. Yığ çamadanı ver beşin. Get. Yığ. Ay, dayan. Bir dəqiqə dayan. Yığ, get. Dayı, dayan. Hara, hara boşuyorsan. Sən nəslin axsaqqalısan. Biz səni bura çağırmışıq ki, bir nəsiyyət verəsən. Özün 3 dəfə evlənib boşanmış adamsan. Hər dəfə rayona o işə gedirsən. Birini alıb gətirsən, sonra boşuyorsan. Ona bilir, ha. Ailən adı oksigen balonuna bax. Bir adam onunla bir qurtum nəfəs ala bilməyib. Sən mənim balonuma bax. Sən bu nəslin axsaqqalısan, turşu. A bir dakika ana, ana bir dakika, konak geldi, bir insansın, konaktan ay verin, değil mi? Ana, bir dakika gör. Şunlar şükür, ben baktım. Şunlar şükür, bir dakika sen de. Ana, bir dakika gör, sözümü deyim de dayıma. Haşir, neye gelip attın attın? Ay dayı sen bu nesin aksakarı, sen gelip bir kraftan bunlara öğüt nesil girmekten, bu ne deyiz, koştun sen bunlara? Ben başım oldum. Ay, benim anamın, senin de bacının, 69 yaşı var. Ne ola? Bu öyle bir yaşdı ki, kıraktan soruşun olsa adam böyle utanar deyir ki, 69'da da 69 yaşında adam utanar. Başüştün mü? Ha, bana. Sen de gelersen, ne o yaşan hanım? Ay, özünüzü yormuyun. Boşanıram, çıkardı gitti. Mən Kurama xanımın vəkiliyəm. Qardaş, sən bir dəqiqə gözləyə qardaş. Sən elə danışırsan, elə bir WhatsApp-da səs atırlar, qoyurlar ikinin üstünü. Tez-tez, yavaş deyin, görürüm, nə deyirsən? Kurama xanım, mən üzr istəyirəm. Siz əmlək iddiası qaldırırsınız, da düzdür? Yox, mal, mülk lazımdır. Boşanıram, gedirəm dədəmin evinə. Dədəmin evin onu deyək. Dədəm nədir? 2002 dünya çempionatında, Fransa Senegal oyunda, Diop'un bir qoluna getdi. İddialı mı? Ha, deyirlər o evladdır. Borcunu ödəməlidir ömrünün axırına kimi. Hə, sən hələ bir qəpiyə ödəməmdir. Sən borcunun içində itib batırsan, xəbərim var. Keçin əvvəl mən boğazından kəsib sizə kilo yarım armud göndərmədim. Meş armudun deyirsə. Qış armudun. Ay ya, sənin anaq pandadır.
Gətirdilər dediyim boyaları. Bozu gətirdilər, amma niyə rokol boyaları mənə çatmadı? Çünki həm daxili məkanlar, həm xarici məkanlar üçün divar və fəsadlarda güvənərək istifadə edə biləcəyimiz markadır. Mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır, çatlamır və qopmur. Zəngin rəng çeşidinə də malikdir. Deyirəm bacı, sən nə qədər bilirsən? Mən sənə çətin kələk gələm. Aklından bilə keçirmə. Heç nə, mən başlayım da onda. Xan, bir dənə xanların zəhmət olmasa. Deməli, mənim bir qohum var. Buna düz 38 ildən sonra elçi gəlib. Mən də dedim bir qohum kimi, gəldim bu Quicks-dən bura alıb, dedim, qoy göndərim mən də ora. Yəqin sizin xəbəriniz yoxdur da, bu Quicks-in məhsulları təkcə Bakıda deyil. Bütün bölgələrimizdə elektron mallar satılan bölməsində ala bilərsiniz. Bu nə məsələdir belə, bu Quicks-dən kim cəhizliyə alır, ərə gedir? Deyirəm, bəlkə mən də alım, bəlkə bəxtim açılar. Hı? Salam əleyküm. Ben göre ya bu reklama çıxa-çıxda seriala təzə obraz geldi, qoy göre ya. Sen mənim belə vəkilim, səninlə boşatdıracaq məni, gedəcəm azad rahat yaşayacaq. Eşit deyil. Bəli, elədik ki var, Xuraman xanım düzgün olurdu, mən Xuraman xanımın vəkiliyəm. Qardaş, sən bir dəqiqə gözləyə qardaş, sən elə danışırsan, elə bir WhatsApp-da səs atırlar, qoyurlar ikinin üstünü, tez-tez. Yavaş deyin, görürüm, nə deyilsən? Danışıq hazırlanırdı, biz belə danışırıq. Nə deyirəm? Mən özür istəyirəm. Yavaş, qardaş, bir yavaş deyirəm, görürüm nə deyirsən. Yavaş deyirəm, yavaş danışıram. Hə, buyur, eşitirəm. Deməli, məlum məsələdir ki, Fərəcova Xuraman, Xasay qızı, boşanma ilə bağlı məhkəməyə müraciət edib. Fərəcov Qaraş Xasay oğlu, düzdür, sizdən boşanmaq üçün. Olsun, olsun, olsun. Bərbax, bərbax, dayan, görürüz. Mənim pepsiyamla. Mənə protiv vəkil tutmuşsan sən. Sənin payamalığında. Sənin pensiyandan niyə? Öz uşaq pullarımla tutmuşsan. Uşaq pullarından. Demədim ütü götürmüşəm, ütünü pulu verirəm pensiyayla. İkisinə də çatır. Yaxşı da, yaxşı. Düş çeyrimdəki yük. Düş, mən rahat hərəkət edeyim. Ata. 40 illik yükü. Ata, evdə qədəm çeynimlə. Ay, evdə adam var da. Yaz adam var evdə. Özümüzü bir yığışdırın da. Görmürsən, yük deyir. Ha, sen karapkanı dağda çıkın, bunu buna... Ben taktavatı giderim, benim öğreşim de sen. Ben de bilmirəm. He, ben görürüm. Xuraman xan, ben özür istəyirəm, siz əmlak iddiası qaldırırsınız da, düzdür? Yox! Mana bundan heç zat lazımdır. Ha, nə, gətirir, nə yapar, ha, bu ne, bu ne, televizor, bu ne, bu ne, ha, göstər, qara göra göstər. Götür, apa. Heç zat istəmirəm, heç zat. Mal, mülk lazımdır, boşanıram, gedirəm dədəmin evinə. Dədəmin evi mənə bəsdir. Heç zat, yağbal içində yaşayacağım orada. Dədəmin evin unudur. Dədəmin evi 2002 dünya çempiyonatında, Fransa Senegal oyunda, Diop'un bir qoluna getdi. Nə oldu? İddialı qaldır. Ölürəm, çəkilin görüm, çəkil görüm. Ölürsən, maşallah. Ölürəm. Ha, böyürüm. Nəyimiz varsa, yarı bayarı, bu üzvü qırxdığın rakir ravara lezi, onu da bana böyle çıq ortadan bölürəm. Yarısı sənin, yarısı mənim, hamısını satacağım. Ne deyirsən lan? Böl hamısını. Ana qar çəkirlər, rədol çıxır həyatımdan. Gedəcəm, illə gedəcəm, həsrət qalasında yan. Bir dəqiqə, bir dəqiqə, yol, sağa bırax, sağa bırax, sağa bırax. Sən də qurğu gözlədə nə? Gözlədə qan. Ha qardaş, bir dəqiqə sən də dayan da, sən də indi bu ailə söhbətlərində bunları nə qeyd edirsən burada? Qardaş, bir dəqiqə. Mamam çağırır da. Ata, bir dəqiqə dayan da. Qardaş, nə oxşamış. Baba, biri belə pismas, mənim anamdır. Biri də mənim atamdır. İndi bunların birinin 70, birinin 69 yaşı var. Nə o yaşdadılar ki, atam boşansın, getsin cavanlıq eləsin. Nə də ki, anam boşansın, 30 yaşında getsin Türkiyədən pal-paltar alsın, gəlsin burada alver eləsin. Qardaş, başa düşdə. Mənim planlarım var, mənə görə narahatım. Ay, qardaş. Mən özür istəyirəm. Bir dəqiqə, bir dəqiqə mən sözümü deyim, sonra mən cavab verim burada. Ay, qardaş, bir dəqiqə, yavaş danış da, tutamıram, nə deyirsən? Bilirsiniz necədir? Bu mənim işimdir. Mən vəsfə borcumdur. Mən buna görə bu işi görəndən sonra mən maaş alıram. 200 manat mən maaş alıram. Başa düşürsünüz, 200 manat. 200 manat. Ayıbdır. Bunlar axı cavan adamlardır ki, sən bunları 200 manata görə boşayasan. A, bunları ayırsarsa ancaq ölüm ayıracaq. Siz nə danışırsınız? Nə danışırsınız siz? Nə danışırsınız? Mən atamla anamı boşatdıran adamım, mən. Amma bacılarımın, qardaşlarımın məhkəməsində iştirak eləmişəm vəkil kimi. Mən onları boşatdırmışam. Mənim üçün bu problem deyil, başa düşdü. Hava su kimi bir şeydir. Mən çox rahatam. Yaxşı oldu, yox. Avəki, avəki. Buna yaxşı pul verib, başına oyun açmaq da olar. Sən bu qədər bu prosesi görüb, nə qədər pul qazanmışsın? Pulun verişimi gör də, pulun verişimi. Mənə bax, nə qədər pul qazanmışsan, bu qədər boşanmağın qabağında. Çox maraqlısa. Hə, çox. 4000-4500 sat da belə. 4000 bərəkət. Mənə bax, o pulun. Pulun verişimi gör. O pulun üstünə mən 100 manat qoyuram. Bu işi kamil şəkildə də cübbədüz sonuna çatdır. Ay, yekunlaşdırıq, tez eləyin. Dəhləb getdi, ha? Boşanıram,
Boşanıram, buna bak. Bunda oturmak olar. Şirin baba yoxşur, papağın adına bak hele. Mən yığışıram, gedirəm oğlum gülə. Oğlum. Oğlum, gəl. Gəl ona aparayım. Davay, amanqıda götürün də başını. Gəl getdi. Gəl getdi bala, gedə. Apar mənim canım qutarsın bundan, gəl. Bir dəqiqə gözlə, ana, gözlə. Gəl boşanmayın da, ana. Xahiş edirəm. Oğlun kimi xahiş edirəm ki, boşanmayın. Yox, boşanmıram, gəl. O görə niyə narahatdır da bu? Sizə görə narahatam da. Bəz dur. Ay mama. Sən bizə gələ bilmərsən. Niyə? Və səni apardım evə. Mənim belə ayıb olmasın. Yoldaşım deməz ki, sən o anan aldığı qırı qızılı qızına verdi. İndi də atdan-atdana üstümə gəlib də. İndi ana məni də fikirləş də indi. Deyər, deyirsən. Deyər, deyər. Hə, nə olar? Mən də yığışaram. Pah, mənə yerimi yoxdur. Ma yerimi yoxdur. Ora alınmadı. Mən də yığışaram, gedərəm. Bax belə gözəl göyçək mankin qızım gildə qalaram. Gəl gedək mama qızım. Yox, ana. Yox. Yox. Bax bu başdan deyirəm, yox. Anası iş deyil. Niyə? A, niyə nədir? Niyə nədir? Kürəkən deyəcək ki, nə oldu? Oğlu yoxdumu ki, gedib orada qalsın anan? Nə deyəcəm ay ana? Bizə gəldi yoxdur ay ana. Sən. Bax. Mən indi harda qalacam? Yəni, başı, mən sənə aparardım, amma Liverpoolla Newcastle heçəsə gəlsə, sənə aparıb baxa bilərəm mən. Həyatını futbolçuların həyatı ilə bir yerdə quran adamdır bu. Tapa bilmirsən yer qalmağa. Harada qalacaq mən? Az, mən ölmüşəm. Qalasın eləcə də, bax elə mənim yanımda. Ha! Burada. Bu evlatlar da ki, keçirməz belə. Ha, dal-dal ver. Dal-dal ver. Gözlə də qəsər. Sağ götürdüm, gözlə bir dəqiqə. Nə işləyirəm? Bəri gəl. Atanın yanına gəl. Var ayla. Hə, bir də təzə... Bəri gəl. Hə, bu qızı başa düşdük. Bu yad oğlandadır. Hə, bax, sən oğul. Ay oğul, hə, sən dünyaya gələndə biz nə tər sevinmişdik ya. Hə, biz deyirdə ya, bir oğul böyür, ha. Hə, sən ananın evində balaca bir qravat ayıra bilmədin. Ha, deyirlər, o evlat deyir, borcunu ödəməlidir ömrünün axırına kimi. Hə, sən hələ bir qəpi ödəməmsən, sən borcun içində itib batırsan, xəbərim var. Heç olmaz arada bir, hə, bir bazarlıq elə bir dədə qanaqa biraz bu boşdan yüngülləş də. Niyə elə deyirsən, ata, niyə elə deyirsən? Nətər deyim, yolun de, elə deyim. Yox, niyə danırsınız da? Ata, keçin əvvəl mən boğazımdan kəsib sizə kilo yarım armud göndərmədim mi? Meş armudun deyirsə. Qış armudun. Mən ayıyam. Sənin anaqı pandadır. Biz armuda diş girirdə. Mənim protezim seventinə kimi tökülüb. Ona diş batırmaq. Onların hamısını mən məhəllədə futbol oynayırdım. Səs görəyəm uşaqları da qavalamışam armuddan. Yaxşı, armudu boydu qarada, sil gedin. Balıq. Bura nə deyirsən? Çay balığını mı deyirsən? Anan öldürmüşdü az qala. Niyə? Hə, onun əti vardı. Hə, yüksək kişisən. Ət özün yersin, sürsümüyü bizə göndərdin. Hə, səhərə kimi tıx ilişmişdi. Düz anan 40 dəyində bax belə. Səhərə kimi onun burnundan filah filah. Filah sabaha yaxın qırdıq çıxartdıq zorla bəlayla. Yaşıb. Bala nə deyirsən? Bala, bala. Ha, pesoq deyir bu. Pesoq içində biraz balon deyirsən. Ha. Ha, sağ ol, onunla şirin çay elədik, yedik. Ay yeməkləri götürürüz ya, ay yeməkləri. 15 qəpik çıxdıq borcundan. Ha, var, tamırı. Mənim elə varım da, yoxum da sənsə qarvan. Elə bizə qalan biz olacaq. Bir qəşəyi o, qəşəyi o, kəkotolu çayınla dəmlə gətirir. Gətirirəm başsızda. Siz də yavaş yavaş süpürülün, evə, davay. Dur, sən də çıx get. Ha, baş o çay iç elə. Ha, yer get, çay zat yoxdur. Yeri, bura çayxana döyülə, bura. Sən də yığış yavaş yavaş. Mən belə başa düşdüm ki, burada boşanma olmayacaq, eləmi? Boşanma yoxdur. Sənə yazılı şəkildə müraciət eləməliyik, görmürsən, yoxdur. Mən... Burada sənə çörək yoxdur. Sənə yaxı çörək bursan, harada var? Harada var? Gör, nəsildə yenə bir şuşda bucaqdır, uzaq qohumda da təzə evlən azad varsa, get. Mən... Sən öz çörəyin öz qohum əqrabanın içindədir. Mənim üçün fərqi yoxdur, yerin fərqi yoxdur, əsas odur mənə qazanc olsun, pul olsun. Oğulsan, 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 sən, valla. Mən boş yerə mən vaxtımı itirdim. Vaxtı burada səndən bir xeyr oturub danışardım. Utanı verib, yerə girmir, kastımın adına baxa. Ay, yəzlə, o denən çayı kələsin. Çayla işməşinin şey nə var? Hə, dedim, bura çayxana deyil, yer getişinlə məşğul ol.
Get vəkindən işini qur çöldə. Yeri. Gedim mən ağam. Get futboluna bax. Gönədirəm, axşama 3-dən oyun var. Deyim şeylə. Yaz ona şeylə. Hərə dur başımı xarab eləmə. Söv, hamın qızı tanıdıq. Hamın qızı tanıdı. Mehriban ol. Bax, bax, bax. Sürətə bax. 60-dan gəl. Ha, yavaş girərsən ora bura. Bu sənin çayın. Bu da nanəli konfetin. Dəyib adım çaya. Yumuru. Limonlu qədər. Ha, hamınız qaydım dalın. Və beləliklə, əziz izləyicilər, bu dəfə də gəldik proqramımızın sonuna. Ümidvarıq ki, çox bəyəndiniz bu buraxılışımızı. Və sağollaşmadan öncə istəyərim təşəkkürlərimizi bildirək. Bizi bu gözəl geyimlərlə, kişi geyimlərlə təmin edən Agazza Modalar evinə dərin təşəkkürümüzü bildiririk və xanımlarımızı gözəl geyimlərlə təmin edən Tozlu Bakuya minnətdarıq. Sağ olun, növbəti proqramda görüşmək ümidiyilə. Sevinç dolmalıdır. Gəl yaxın əyləş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Kamedixanaya gəl bizimlə, sənə hər gecə xoş.